Salam, hər vaxtınız xeyir olsun. Mən Sərvər Rəşidov. Bugün sizə dairə və dairə hissələrinin sahəsinə aid test tapşırıqlarını işləyəcəm. Bu mövzuda, bu başlıqda 32 sual var. Bütün tapşırıqların həllərini verməyə çalışacağım. Birinci sual. Sahəsi 16 pi olan dairənin diametrini soruşur. Dairənin sahə düsturu S bərabərdir pi r kvadrat. Düzdür mü? S-in yerine 16 pi qoyuram. Sahə 16 pi verilikdir. 16 pi bərabərdir pi r kvadratı. Buradan hər tərəfdən pi'ləri ixtisarləsək. R kvadratı bərabərdir 16. Demək, dairənin radius 4 oldu. Dairənin diametrini soruşur. Diametr hər zaman dairədə, çevrədə 2 radiusa bərabərdir. Yəni 2 vılısın 4, 8, Y variantı. 2 nömrəli sual. Sahəsi 25 pi olan dairənin diametrini soruşur. Yenə S bərabərdir pi r kvadratı dairənin sahə düsturudur. S-in yerinə 25 pi qoyanda 25 pi bərabərdir pi r kvadratı. Buradan hər tərəfdən pi'ləri ixtisarləsək r kvadratı bərabərdir 25-ə. Beləliklə dairənin radiusu 5 olar. Dairənin diametri hər zaman dairənin çevrənin diametri 2 radiusa bərabərdir. 2 vılısın 5. Cavab olacaq 10 cm A variantı. 3 nömrəli sual. Dairənin sahəsi 36 pi olarsa onun çevrəsinin uzunluğunu tapın. Dairənin sahəsi S bərabərdir pi r kvadratdır mı? 36 pi bərabərdir pi r kvadrat. Aparıb yerinə qoyaq. Dairənin radiusunu tapaq. Hər tərəfdən pi'ləri ixtisarləsək r kvadratı bərabərdir 36. R bərabərdir 6-ya. Dairənin radiusunu tapdıq. Çevrəsinin uzunluğunu soruşur. Dairənin çevrəsinin uzunluğu və yaxud da çevrənin uzunluğu düsturu C bərabərdir 2 pi r düsturu ilə tapılır. C bərabərdir 2 pi vurulsun r. R neçədir? 6. Olacaq cavabımız 12 pi. 12 pi y variantı. Çevrənin uzunluğu və yaxud da dairənin çevrəsinin uzunluğu C bərabərdir 2 pi r düsturu ilə tapılır. Dairənin sahəsi 49 pi idisə, deməli pi r kvadratı bərabərdir 49 pi'yə. Dairənin sahə düsturu r kvadratı bərabərdir 49-a. Pi'ləri ixtisarlayandan sonra demək dairənin radiusu 7 olacaqdır. Çevrəsinin uzunluğunu soruşur. Dairənin çevrəsinin uzunluğu və yaxud da çevrənin uzunluğu düsturu C bərabərdir 2 pi r düsturu ilə tapılır. 2 pi vurulsun r, yəni 7-yə. Cavab olacaq 14 pi. Bu 4 nömrəli sual idi. 5-ci sual. Dairənin radius 2 dəfə azalarsa sahəsi necə dəyişir? Sahəsi necə dəfə azalar? Dairənin radiusundan sahə arasında əlaqəyə baxaq. S bərabərdir pi r kvadratı dairənin sahə düsturudur. Demək ki, S ilə r kvadratik münasibətdədir. Yəni S radius 2 dəfə artanda sahə 4 dəfə artacaq. Radius 10 dəfə artanda kvadratı sahə 100 dəfə artacaqdır. Radius 5 dəfə azalanda sahə kvadratı 25 dəfə azalacaqdır. Deyir, radius 2 dəfə azalarsa, sahəsi dəfə azalar, kvadratik münasibətdə olduğuna görə 4 dəfə azalar. Bunu belə şifahət tapmaq olar və yaxud da əgər belə anlaşılmadısa, əvvəl radius r idi, pi r kvadrat olanda. İndi radiusun yerinə r bölünsün 2 qoyacaq. Aparaq r-in yerinə r bölü 2 qoyaq. Pi vurulsun r bölü 2-nin kvadratı. Kvadrat sürətə məxrəcə aiddir. Olacaq pi r kvadratı bölünsün 4. Elə bil ki, əvvəl radio sahə pi r kvadratı idi. İndi pi r kvadratı bölünsün 4. Yəni, nə olub 4 dəfə azalıbdır. B-yə də baxa bilərsiniz. Amma şifahə eləmək daha məqsədə uyğundur ki, yəni, sahə və radius arasında əlaqənin münasibəti biləndən sonra şifahə daha asan anlaşılır. Yenə eyni sualdır. Dairənin sahə düsturu S bərabərdir pi r kvadratı. Demək ki, S ilə r kvadratik münasibətdədir. Radius 3 dəfə artarsa, kvadratı sahə 9 dəfə artacaq. Radius 5 dəfə azalarsa, kvadratı 25 dəfə azalacaqdır. Radius 5 dəfə artarsa, onda 5-in kvadratı olacaq 25 dəfə artacaqdır. Yəni, S ilə r arasında əlaqə nədir? Kvadratik münasibətdədir deyə birbaşa şifahə tapmaq olur. Düzgün üçbucağın daxili çəkilmiş dairənin sahəsi onun xarici çəkilmiş dairənin sahəsinin neçə dəfə kiçikdir? Düzgün üçbucaq deyəndə söhbət bərabər tərəfli üçbucaqdan gedir. Bərabər tərəfli üçbucağın daxili çəkilmiş dairənin sahəsi onun xarici çəkilmiş dairənin sahəsi neçə dəfə kiçikdir? Onun xarici çəkilmiş dairənin sahəsində neçə dəfə kiçikdir deyir. Burada bərabər tərəfli üçbucaq üçün düsturu bilməliyik. Bu bərabər tərəfli üçbucağın tərəfinə A desək, kiçik yerinin düsturunu bilməlisiniz. Kiçik yer bərabərdir A kökdə 3 bölünsün 6.
Ve böyle yerin üstüdür, beraber tərəfləşik uzaqda. Beraber tərəfləşik uzaqda. Mərkəz bura götürsək. Böyük erdi bu. Böyük yerin üstüdür da. A kökdə 3 bölünsün. Yani bunu əzbərə bilməliyik. Çox istifadə olunur. Kiçik yer böyük yerdən nesə və böyükdür. Yani sahədən söhbət gedir. Onda S1 bölünsün S2. Yani xarici seçmiş dairənin sahəsinin pi böyük yer kvadratı bölünsün. Daxil seçmiş dairənin sahəsi pi kiçik yerin kvadratı. Aydın oldu. Buradan pi'ləri silsək, olacaq r kvadratı bölünsün kiçik yerin kvadratı. Bunu da bir dənə kəsrə salsaq, böyük yer bölünsün kiçik r-in mötərizə kvadratı yaza bilərik. Bu aydındır. Böyük yerin yerinə qoyacağım. A kökdə 3 bölünsün 3. Bölək. Kiçik yerin yerinə qoyacağım. A kökdə 3 bölünsün 6. Mötərizəyə də nöqtə böləklə yazdım. Kvadrat. Və bu nöqtə böləyi də vurmaya çevirsəm, A kökdə 3 bölünsün 3 vuranda ikinci kəsr tərsinə çevriləcəkdir. 6 bölünsün A kökdə 3 olacaqdır. Mötərizədə nəyi var? Kvadratı var. Burada o A kökdə 3 dərəcə etdi. 6-nı 3-ə böləndə 2 kvadratı nə eləyəcək? 4 eləyəcək. B variantı. 8-ci sual. Düzgün 4 bucaqlı. Şərtdə düzgün 3 bucaq bərabər tərəfli 3 bucaqdır. Düzgün 4 bucaqlı isə kvadratdır. Bunu unutmayaq. Düzgün 4 bucaqlının daxilinə çəkilmiş dairənin sahəsi. Yenə deyək, kvadrat çəkirik. Kvadratın daxilinə çəkilmiş dairənin sahəsi onun xaricinə çəkilmiş dairənin sahəsindən neçə dəfə kiçikdir deyəndə böyüyü kiçiyə böləcəyik. Yəni S1 bölünsün S2-ni soruşur deyək ki, pi böyük yerin kvadratı, yəni xaricdə çıxmış dairənin sahəsi bölünsün pi kiçik yerin kvadratı. Pi-ləri ixtisar edəcək. Böyük yerin kiçik yerdə kvadratdadır deyə hər ikisini bir kəsirdə yazsaq, böyük yeri bölünsün kiçik yerin kvadratı. İndi kvadrat tərəfini A desək, kvadratın tərəfini A desək şagirdlər, kvadratın bütün tərəflər A'dır. Kvadratda kiçik yerin düsturunu bilməliyik. Bir də böyük yerin düsturunu bilməliyik. Kvadratda kiçik yer tərəfin yarısına bərabərdir. Böyük R diaqonalın yarısına bərabərdir. Kvadratın da diaqonalı A kökdə 2-dir. Böyük oldu diaqonalın yarısı. Rətib yerinə qoyacağıq. Böyük yerin yerinə qoyacağım. A kökdə 2 böl 2 bölünsün. Kiçik yer. Kiçik yerinə qoyuram. A bölünsün 2. Nöqtə böləklə yazdım. Kəsir böləyi. Kvadrat qalıb yerində. Və bunu da nə edirəm? İkinci kəsri tərsinə çevirib vururam. A kökdə 2 böl 2 vurulsun. 2 bölünsün A'ya mötərizədə kvadratı. Burada 2'lər gedər. A'lar ixtisar gedər. Qalar kökdə 2. Kökdə 2'nin də kvadratı nə eləyər? Kökdə 2'nin kvadratı eləcə 2 eləyər. A variantı. 2 dəfə kiçikdir. Kiçik olmasını tapmaq üçün böyük kiçiyə bölmək lazımdır da. Aydın olur mu? Yəni tutaq ki 3'ün 24'dən neçə dəfə kiçik olduğunu tapmaq üçün 24'ü isə bölməliyəm. Demək 8 dəfə kiçikdir. Ona görə böyük kiçiyə böləm ki, neçə dəfə kiçik olduğunu tapım. 9 nömrəli sual. Mərkəzləri eyni radiuslar 5,10-dakı və 6,10-dakı olan iki çevrə arasındakı qalan halqanın sahəsini soruşur. Buna konsentrik çevrələr deyirlər. Mərkəzləri üst üstə düşürsə, yəni mərkəzləri üst üstə düşən çevrələr bax bunlardır. Konsentrik çevrələrdir. Balaca çevrənin radiusu 5,10-dakıdır. Böyük çevrənin radiusu 6,10-dakıdır. Şərtdə elə bir şey var. Bura kiçik yerdirsə, bu axıra qədər bu mərkəzlər üst üstə düşüb də axıra qədər böyük yer olduğuna görə bax buradan bura qədər böyük yer olduğuna görə bu halqanın qalınlığına qalır böyük yer minus kiçik yer. Yəni halqanın qalınlığını tapacağam böyük yer minus kiçik yer ilə. Nə vaxtsa lazım olarsa. Amma bizdən halqanın sahəsini soruşur. O zaman halqanın bu boşluğun sahəsini tapmaq üçün nə edəcəm? Böyük dairənin sahəsindən çıxacağam kiçik dairənin sahəsi. S bərabərdir pi böyük yer kvadratı S halqadır. Halqanın sahə düsturu. Çıxılsın pi vurulsun kiçik yerin kvadratı. Pi vurulsun böyük yerin kvadratı. Yəni 6,2'nin kvadratı çıx. Pi vurulsun kiçik yerin kvadratı. Yəni 5,2'nin kvadratı. Buradan da pi ortaq vuruq çıxacaq. Alınacaq 6,2'nin kvadratı çıxaq. 5,2'nin kvadratı. Bunu da nə edəcəm? Bir dəfə a kvadrat çıx, b kvadratı, a minus b, a plus b deyil. Bir dəfə çıxıb bir dəfə toplayacağım. Pi vurulsun. 6,2 çıx, 5,2. Eləcək 1. Vuraq. 6,2 topla 5,2. Eləcək 11,4. 11,4. Cavab deyilə birbaşa eləyəcək. 11,4 pi halqanın sahəsi.
Demek halqanın sahəsini tapmaq üçün nə edirəm? Böyük dairənin sahəsindən kiçik dairənin sahəsinə çıxanda zaten halqa qalacaq. Rəhlənmiş bu, rəhlənmiş hissə qalacaq. Növbəti sualımız gəlir. 10 nömrəli sual. Deməli, radiusları 12, mərkəzi uzağı 70 dərəcə olan dairə sektorunun sahəsini tapın. Dairə sektoru nədir? Şərtlər. 2 radiusun arasında qalan hissə mərkəzi təpə nöqtəsində olmaqla, təpə nöqtəsi mərkəzi olmaqla 2 radius arasında qalan hissə sektor adlanır. Bu hissə sektordur. Bu sektorun mərkəzi bucağı, yəni 72 dərəcədir. Radius da 12-dir. R-imiz də 12-dir. Yəni R 12 verilibdir. Sektorun sağ düsturu soruşur. Sektorun sağ düsturunu əzbərdən bilməliyik. Pi R kvadratı vurulsun mərkəzi bucaq bölünsün 360-a. Gətirib yerinə qoyaq sektorun sahəsində. Pi vurulsun R kvadratı. Radiusumuz 12-dir. 12-nin kvadratı 144. Burax alfa. Alfa sektorun həmin rəhlənmiş sektorun mərkəzi bucağı. Yəni 72 dərəcədir. Bölünsün 362. 360. Deməli 72-ni 360-na ixtisarlayanda birbaşa burada 1, burada 5 qalacaqdır. Cavab burada 144 bölünsün 5. 144 pi bölünsün 5. Bu da eləyər yəqin ki tam bölünmədiyinə görə 28 tam 10'da 8 pi eləyəcəkdir. C variantı. Bəli, C variantı. Gəlir növbəti sual, 11-ci sualımız. Mərkəzi bucağı 18 dərəcə olan, radius 24 olan dairə sektorunun sahəsini soruşur. Yenə eyni tip sualdır şagirdlər. Radiusu 24 verilibdir. Mərkəzi bucağı 18 dərəcə verilibdir. Dairə sektorunun sahəsi üstü nə idi? Pi R kvadrat. 10 nömrəli suala baxsanız, yəni daha aydın başa düşərsiniz. Eyni şeydir bunlar. Pi R kvadratı vurulsun alfa bölünsün 360-a. Pi vurulsun 24'ün kvadratı. 24'ün kvadratını belə yazıram. 24 vurulsun 24 yazıram ki böyle denen işlemeyim. Vurak alfa. Alfanın yerini yazıram? 18 dərəcə bölünsün neçəyə? 360'a. 360'ı 18'e ixtisar edirəm. Qalır burada 20. 20'ni necə ixtisar edək? 20'ni istəyirəm məxrəzdə 10 qalsın da. 20'ni 2'ye ixtisar edirəm. 10 qalsın. Burada da 24'ü də 2'ye ixtisar edirəm. 12 qalsın. Deməli oldu sürətdə pi vurulsun 12 vurulsun 24 bölünsün 10. Ona bölmək rahatdır ya da ixtisar eləmirəm. 24-ü 12-yə necə vuracağam? 24-ü 12 vur 2 kimi parçalasam 144 vur 2 288 2 28 tam 10-da 8 pi qalacaqdır. Özünüz vurub bölə bilərsiniz. 28 tam 10-da 8 pi B variantı. 12 nömrəli sual. Tərəfi 10 olan düzgün 6 bucaqlının xaricdə seçilmiş dairənin sahəsini tapın. Düzgün 6 bucaqlı görək burada varsa hazır. Bəli, hazır var. Bu düzgün 6 bucaqlının nəyi soruşur? Tərəfi 10 cm-dir. Bütün tərəflər 10-dur çünki düzgün 6 bucaqlıdır. Xaricdə seçilmiş dairənin sahəsini soruşur. Şərtdə 6 bucaqlının xaricdə dairə çəkəndə əzbərləyəsiniz gərək. Çıxarılışı da var. 6 bucaqlıda böyük R, yəni xaricə seçmiş dairənin sahəsi, dairənin radiusu A-ya bərabərdir. 6 bucaqlıda deyirəm. Kiçik R isə A kökdə 3 böl 2-yə bərabərdir. Yəqin ki, bu mövzuda və yaxud bundan sonraki mövzuda çox istifadə olunacaq. Bizdə 6 bucaqlının xaricini deyirsə, demək bizdə böyük yerini işləyəcəyik. Böyük yerimiz elə, böyük yerimiz 6 bucaqlının tərəfinə bərabərdir, yəni ona bərabərdir. Dairənin sahəsi soruşur. Dairənin sahəsi pi r kvadratı, yəni onun kvadratı vurulsun pi. Yəni cavabımız olacaq 100 pi y variantı. 6 bucaqlı üçün böyük yerindən kiçik yerin üstünü çox istifadə olunur deyə əzbərləyə bilərsiniz. 13 nömrəli sual. Bir saniyə. Deməli sahəsi 72 qövsü 9'a 4 radian olan sektor. Tutaq ki bir dairədir. Bu dairə sektorunun radiusudur. Mərkəzi bucağı alfadır. Qövsü 9'a 4 radiandır. Yəni bu dairə sektorunun tutduğu qövs budur. Bu qövs 9'a 4 radiandır.
Aydın oldu mu? Mərkəzi bıçaq sökəninin qövsün dərəcə ölçüsünə bərabərdir deyə. Alfa bərabərdir 9'da 4 radiana. Biz dairə sektorunun sahəsi var da. PR kvadratı alfa bölünsün 360 dərəcə. Bu da alfa dərəcə ilədir. Məcburuq biz 9'da 4 radiana dərəcəyə çevirik. Və trigonometrədən bilməlisiniz ki, radian dərəcəni çevirmək üçün verilmiş radianı 180 bölünsün P'yə vurmaq lazımdır. 9'a 4'ü vurdum 180 bölünsün P'yə və belə ilə biz onu nəyə çevirdik? Dərəcəyə çevirəcəyik. 180'in 9'a bölündə 20, 4 də vuruldu 20'yə 80 bölünsün P. Demək alfamız oldu 80 bölünsün P. Aparıb yerinə qoyuruq. Sahə nə qədər verilibdir bizdə? 72. 72 bərabərdir pi vurulsun, r kvadratı vurulsun, alfa. Alfa yerine koydum. Pi de 80 bölünsün neye? 360'a. Burada ile pi ile pi getdi. Buradan yazırım şagirdler. Kaldı ile 72 beraberdir. 80 r kvadratı bölünsün neçiye? 360'a. Burada da ele 10'a ixtisarlaşır. 0'a gidecek. Çarpaz vursam 72 vurulsun 36 bərabərdir 8 r kvadratına. Çarpaz vurdun mu? 72'nin 8'e bölündə qalacaq burada 9. Demek ne alındı? R kvadratı bərabərdir 9 vuraq 36. Kökün altına salsan bunları r bərabər olacaq. 9'dan 3 çıxacaq. 36'dan da 6 çıxacaq. Cavab olacaq 3 vuraq 6 18 radiusun uzunluğu oldu 18. Demek ne edirik? Sadəcə radianı dərəcə çevirdik. Aparıb sektorun sahə üstündə yerinə qoyduq. 14 nömrəli sualımız gəlir. Uzunluğu 12 olan bətərin toxunanla 60 dərəcəli bıçaq əmələ gətirdiyini bilərək. Deməli, uzunluğu 12 olan bətərin bu deyək ki, bura AB bətəri deyək. AB bətərinin uzunluğu 12-dir. Toxunanla əmələ gətirdiyimizə 60 dərəcədir. Bu bıçaq 60 dərəcədir. Toxunanla vətər arasında qalan bıçaq sökənliyi qövsün yarısına bərabərdir. Yəni bu 60 dərəcədirsə, onların sökənliyi qövs, yəni bu AB qövs onda 120 dərəcədir. Bax dedim sökənliyi qövsün yarısına bərabərdir. Dairənin sahəsini tapın, bizə lazımdır radius. Dairənin sahəsini soruşur, bizə radius lazımdır. Bura mərkəzidir. Mərkəzi birləşdirirəm A'ya, bir də B'ye birləşdirirəm. Bu da radius, bu da radius. Mərkəzi bıçaq sökənliyi qövsün dərəcə ölçüsünə bərabərdir. Bu mərkəzi bıçaq hara sökənibdir? AB qövsünə, yəni 120 dərəcəyə sökənibdir. Onda o bıçaq da 120 dərəcədir. Elə bilin şagirdlər, bərabər yanlış bıçaqdır. Bərabər yanlış bıçaqdır. Səhv bıçağın nə qədərdir? 120 dərəcədir. Burada oturacağı nə qədərdir? 12-dir. Bu o bıçağı 120 dərəcədə yazdım bura. Oturacağı da 12'dir. Bərabər yanlı 3 bıçağın təpə bıçağı 120 dərəcə olarsa oturacağı yan tərəfin kökdə 3 misilinə bərabərdir. Yəni yan tərəfi kökdə 3'e vuranda alınır oturacaq, yəni 12 alınır. Bu bərabər yanlış bıçağın təpə bıçağı 120 dərəcə olanda olur. Onda r bərabərdir 12 bölünsün kökdə 3. 12'nin də sürət və məxrəci qoşmasına vursaq 12 kökdə 3 bölünsün 3'ə. 12'nin də 3'ə bölündə 4 kökdə 3 qalar. Biz radius tapdıq. Dairənin sahəsini soruşur. S bərabərdir pi r kvadratı. Dairənin sahə düsturu pi vurulsun 4 kökdə 3'ün kvadratı. 4'ün kvadratı 16 eləyər. Kökdə 3'ün kvadratı 3 eləyər. O da eləyər 48 pi. 48 pi D variantı. 15 nömrəli sual. Verilən çevrəyə daxildən toxunan çevrə onun mərkəzindən keçir. Verilmiş çevrəyə daxildən toxunan çevrə. Tutaq ki, bu verilmiş çevrədir. Daxildən bir dənə çevrə toxunacaq. Gəlib onun mərkəzindən keçəcək. Daxildən toxundu. Böyük çevrənin mərkəzi buradır. Bu nə deməkdir? Bu demək istəyir ki, bizə balaca çevrənin mərkəzi bura götürsək, bu balaca çevrənin nə idi? Radiusdur. Bu balaca çevrənin nə idi? Balaca çevrənin mərkəzi bura olduğuna görə bu da radiusdur. Bu da böyük çevrənin mərkəzidir. Onda belə çıxır ki, buradan bura qədər məsafə nə qədərdir? Böyük R-dir, düzdürmü? Onda böyük R balaca çevrənin nəyinə bərabərdir? 2 R-nə bərabərdir. Çünki böyük R gördüyünüz kimi balaca çevrənin diametridir. Kiçik dairənin sahəsinin böyük dairənin sahəsinin nisbətini tapın. S1 bölünsün S2. Kiçik dairənin sahəsi P
kiçik yer kvadratı bölünsün böyük dairenin sahesi. Pi böyük yer kvadratı. Burada pi'ler kısaca değer. Ve bunlar da bir tane kesir salsan kiçik yer bölünsün böyük evin neyin soruşur? Kvadratını soruşur. Getirip böyük yerin yerine iki balaca yer yazacağım. Böyük yeri bölünsün iki balaca yer mütevazı kvadratı. Burada da kısaca edecekti. Alınacak 1 bölünsün 4. İçinin kvadratı 4. 1 bölünsün 4. B variantı. 16 numaralı sual. Rombun tarafı 4'tür. Kutub uzağı 45 derecedir. Onun daxil seçilmiş dairenin sahesini soruşur. Deməli, rombun tarafı 4'tür. Bütün tarafları 4'tür. İtib uzağı da 45 derecedir. İtib uzağı 45 derecedirsə, buradan hündürlüğü yendirsək, burası səliqəsiz alındı. Buradan hündürlüğü yendirsək, bura 45 derece oldu. Ona göre burada 45 derece oldu. 45, 54 yazırım. 45. Aha, bu oldu beraber yanlı düz buzağı, üç buzağı. Çünkü her ikisinin iti buzağı ne kadar idi? 45 derecede. Onda yani bura haçlısa onda bu hissiyede haçlayabilirim. Çünkü beraber yanlıdır. Beraber yanlı düz buzağı, üç buzağı, iti buzağı 45 derecede hipotenuz yan tarafın köşede iki misline beraberdir. Burası səliqəsiz alındı şekil. Sırf tezden yürüyorum şahsızlar. Demeli bu hündürlük rombun tarafı 4'tüsə bütün tərəflər 4'tü. Bu hündürlüktü. İti bucağı 45 derece olduğuna göre burada 45 derecedir. Burada haş olduğuna göre burada haş diyebiliriz. Çünkü beraber yanı düz bucaklı haş bucaktır. Beraber yanı düz bucaklı haş bucağın hipotenuzu yan tarafın kökte 2, katetlerin kökte 2 misline beraberdir. Yani katet haşı kökte 2 evrende alınacak hipotenuz. Yani 4. Vermişe doğrudur. 45 derece olanda haş beraberdir. 4 bölünsün kökte 2. Sürətin məhrəci kökte 2 çevirirəm. Kökte 2'nin özünü de kökte 2 çevirəndə 2 eləyəcəkdir. Cevab oldu 2 kökte 2. Bu hündürlükdür. Dairenin sahəsini soruşur. Bunun daxilində dairə varsa rombda hər zaman rombun daxil seçilmiş dairənin sahəsi hündürlüğün yarısına bərabərdir. Rombda hər zaman kiçik yer hündürlüğün yarısıdır. Bunu bilməliyik dörd bucaqlılar mövzusundan. O zaman kiçik yer bərabərdir. Hündürlüğün yerine koyuram. 2 kökdə 2 bölünsün 2. 2-lər ixtisar getdi. Qaldı radiusumuz kökdə 2. Radius tapmışıq kökdə 2. Sonuçta dairənin sahəsi pi r kvadrat. Yəni pi vurulsun kökdə 2-nin neyi kvadratı. Kökdə 2-nin kvadratı 2 eləyər. O da eləyir. 2 pi cavab C variantı. 17 nömrəli sual. Bu 17 nömrəli sualdır. Rombun tərəfi 8, iti bucağı 45 dərəcədir. Deməli, iti bucağı 45 dərəcədir. Tərəfi 8-dirsə, bütün tərəflər 8-dir. Və buradan hündürlüyü endirəndə, bura 45 dərəcə olduğuna görə, burada 45 dərəcə olur. Necə üç bucaq olur? Bərabər yanlı, düz bucaq, üç bucaq olur. Yəni, bura haç desəm, burada haçdır. Bərabər yanlı, düz bucaq, üç bucaq, hipotenuz 8-dir. Bərabər yanlı, düz bucaq, üç bucaq da kateti kökdə 2-yə vuranda alınır hipotenuz. Və yaxud da Pifaqor teoremindən də eləyə bilərsiniz. Buradan haş bərabərdir 8 böl kökdə 2. Sürətin məxrəci kökdə 2-yə vuranda 8 kökdə 2 böl 2. O da eləyir 4 kökdə 2. Rombda hər zaman kiçik yer hündürlüyün yarısına bərabərdir. Çünki bu deyir ki, bunun daxilində dairə var da. Kiçik yer hər zaman hündürlüyün yarısına bərabərdir rombda. Onda kiçik yeri taparıq. 4 kökdə 2 bölünsün 2. O da oldu 2 kökdə 2. Bu oldu həmin dairənin radiusu. Dairənin sahəsini soruşur. S bərabərdir pi r kvadratı. Yəni pi vurulsun 2 kökdə 2-nin kvadratı. 2-nin kvadratı 4, kökdə 2-nin kvadratı 2. Eləcə cavabımız 8 pi A variantı. 18 nömrəli sual. AB diametridir. AOC 130 dərəcədir. Deməli verilənləri yazıram. AOC qövsü 130 dərəcədir. AB diametridirsə onda bu 130-un qonşusu bura olacaq 50. Elə bil ki o bucağı açıq bucaqdır da. 130-un qonşusu 50 oldu. AOC və BOC sektorlarının sahələri nisbəti. Gəlin bu sektora S1 deyək. Bu 50-nin olduğu sektora S2 deyək. Bunların sahələri nisbətini soruşur. S1 bölünsün S2-ni soruşur. Bu
Sektorların sadəcə bucaqları fərqlidir. Radiuslar zaten ne deyir? Hər cisim radiusu evdir. Yəni hər cisim radiusu eyni şeydir. Gətirib yerinə qoyaq. S1 sektor ne deyir? Sektorun sadəsidir. Pi vurulsun, R kvadratı vurulsun. Alfa bölünsün 360. S1 de sektorunda alfa 130 dərəcədir. Bölünsün 360. Bölək. S2 sektoruna baxsanız, yine pi vurulsun, radius həmin radiusdur, R'dir, ama mərkəz bucağı 50'dir. Böləcə 360, sektorun sadəsidir. 360'lar getdi, PR kvadratlar getdi, qaldı ilə cevabımız 130 bölünsün 50'ye. O da ixtisar geçsə 10'a, 5'de 13 cevabdır. 13'de 5'e bölübdür, 2 tam 30'da 6, 2 tam 10'da 6, D variantı. 19 nömrəli sual. Şəkildə AB diametridir. Soruşur ki, BOC 40 dərəcədir. BOC 40 dərəcədirsə, o zaman AOC onun qonşusudur, 140'dır. Çünki AB diametridir. AOC və BOC sektorlarının sahələri nisbəti. SAOC bölünsün SBOC. Və bu sektorların sahələri nisbətinə yazırım. Həmin sektorun sahəsi olacaq. Pi vurulsun, R kvadratı vurulsun, sektorun mərkəzi bucağı 140, bölünsün 360. Pi vurulsun, BOC-nin radiusu yenə R-dir. Çünki bu çevrənin bütün radiusları bərabərdir axı. Pi R kvadratı BOC-nin mərkəzi bucağı 40-dır. Bölünsün 360-a. Bu ana kəsiyi unutmayaq. 360-da getdi, pi R kvadratlar getdi. Qaldı cavabımız 140-ın elə 40-a nisbəti. O da eləyər. 20'ye ixtisar geçsə. 2'de 7. 7 bölünsün 2. 3 tam 10'da 5. D variantı. 20 nömrəli sual. Radiusu 1 olan çevrədə AB və CD diametrlərdir. AOC və AOC 120 dərəcə olarsa işləmişsən sahəsini tapın. Radius 1'dirsə, BO da 1'dir, CO da 1'dir, yəni DO da, AO da 1'dir. AOC 120 dərəcədirsə, bu rəhləmi hissiyənə qalır? 60 qalır, düzdür mü? 60 qalır. Eyni qadının qarşılıq bucaqla bərabər olduğuna görə, bu rəhləmi hissiyədir, yəni sektorun mərkəzi bucağı 60 dərəcə olur. Sahəsini soruşur. Bunlar eyni sektorlardır. Radiuslar da bərabərdir, mərkəzi bucaqlar da bərabərdir. O zaman birlikdə, BOC sektorunun sahəsini tapın, vurum 2'ye. BOC sektoruna baxın, sektorun sahəsi nə idi? Pi R kvadratı alfa bölünsün 360, düzdür mü? Pi vurulsun, R kvadrat, R 1'dir, 1'in kvadratı 1. Həmin BOC-nin mərkəzi bucağı 60, bölünsün nəyə? 360'a. Bu da oldu, 6'ya 60'a ixtisar geçsəlik, 0'a ixtisar pi bölünsün 6. Pi bölünsün 6 oldu mu? Rəhlənmiş hissə, yəni BOC zaten AOD-yə bərabərdir də, S rənglənmişdir, ümumilikdə bərabərdir. 2 vurulsun, pi böl 6. Yəni, BOC-nin sahəsini tapdım, 2-yə vururam. O da olacaq, pi bölünsün 3. Cavab, pi bölünsün 3. Yəni, B variantı. BOC ilə AO D-nin sektorları bərabər sektorlardır. Sahələri bərabərdir. 21 nömrəli sual. Deməli, radius yenə 1-dir. Bütün radiuslar burada 1-dir. 150 dərəcəsində də sektorun nə qalacaqdır? Sektorun mərkəzi bucağı olacaq 30 dərəcə. 150-nin qonşusu 30. Burada 30 dərəcə oldu. Yəni ki, SBOC sektoru bərabərdir SAOD. Yəni birinin sahəsini tapıb vuracam 2-yə. AOD. O zaman SBOC sektorunu tapıram. Pi R kvadrat alfa bölünsün 360 dərəcə. Pi vurulsun R 1-dir. 1-in kvadratı 1. Mərkəzi bucaq 30. Pi kvadrat alfa bölünsün 360 dərəcə. Burada da ixtisar geçsə, sıfırlar geçsə, 3'e bölsən, qalacaq məxrəzdə 12. Yəni, BOC sektorunun oldu sahəsi pi bölü 12. Rəhlənmişsən sahəsini tapmaq üçün BOC, AOD-yə bərabər deyə 2'ye vuracaq. 2 vurulsun, pi bölü 12. O da olacaq, pi bölünsün 6. Pi bölü 6, D variantı. Gəlir 22 nömrəli sualımız. Deməli, dairənin sahəsini soruşur. Dairənin sahəsini soruşursa şagirdlər 23 nömrəli sualdır bu. Mən bu şəkildə böyüdəcəm. Dairənin sahəsini soruşursa bizə lazımdır radius, düzdür mü? Yəni bu şəkildən biz radiusu tapmağa çalışaq. Biraz şəkili böyüdüm.
siz variantlara özünüz kitabınızda bakarsınız. Deməli, bizə lazımdır radius. Çevrə bir içdə kəsir, bir də beşdə kəsir. Düzdür mü? Onda bu vətərin uzunluğu 3 cm-dir mi? Mərkəzdən bu AO çevrənin nə idi? Radiusudur. Toxunanda perpendikulardır. Buradan da mən hündürlüyü indirdim elə bir şey. Vətərə perpendikulyar indirirəm. Mərkəzdən vətərə indirilmiş perpendikulyar vətəri neynir? Yarıya bölür. Bura kəsmə nöqtəsində K desəm, yəni ki, elə bir ki, bu vətər 2-dən 5-ə qədər məsafə 3 idi də, olacaq 1,5, 1,5. Vətər yarıya bölündü. 1,5, 1,5. Yəni 3-ün yarısı. Bura kimi aydın oldu. Deməli, qayda nə idi? Mərkəzdən vətərə indirilmiş perpendikulyar vətəri yarıya bölür. İndi bizə lazımdır radius. Koordinat başlanğıcından buradan kaya qədər məsafə, O-dan kaya qədər məsafə nə qədərdir? OK. Bura qədər 2-dirsə, burada 1,5-dirsə olacaq nə? O-dan kaya qədər məsafə, bu 10 demirəm, ha, bu 10 demirəm, bu 10 deyirəm. O-dan kaya qədər məsafə 2+1,5. Oldu mu? 3,5. Bu məsafə 3,5-dirsə, zaten burada 90 dərəcədir. Bu məsafə də 3,5 olacaq mı? Çünki bu fiqur düz biz alındı axı. Yəni radius da bərabər oldu. Deməli AO bərabər oldu OK-ya, o da bərabər oldu radiusa. Yəni 3,5-ə. Çevrənin radiusunu tapdıq. Daha doğrusu dairənin radiusunu tapdıq. Sonra şu dairənin sahəsi, pi r kvadratıdır. Yəni pi vurulsun 3,5-in kvadratı. Axırı 5-lə qutarandan kvadratını tapırıq. 25 yazırıq, 3 vururuq 4-ə 12. 12,125 pi 12,125 pi cavabdır. Demək cavabımız olacaq 12,125 B variantı. Cavabımız olacaq B variantı. Mən şəkili böyütdüm, daha bazılaşdıra bilmərəm. Çünki bazılaşdırsam aləm qarşıca bir-birinə. Cavab oldu B variantı. Çevrənin xasiyyəsini həll edirik. Mərkəzdən vətər indirilmiş perpendikulyar vətər yarıya bölür. Davam edirik 23. Diaqonallar 10 və 24 olan rombun daxil olmuş dairənin sahəsini soruşur. Deməli, şagirdə rombda hər zaman daxildə dairə varsa radius bərabərdir hündürlüyün yarısı. Çünki radiusu, daha doğrusu hündürlüyü sürüşdürsəm gəlib hündürlük diametri olur da. Rombun hündürlüyü diametridir. Onun görə radius hündürlüyün yarısına bərabərdir. Diaqonallar 10 və 24 isə rombun hündürlüyünün diaqonala görə düsturu var. H bərabərdir 0 romba aiddir. D1, D2 bölünsün kök altında D1-in kvadratı topla, D2-in kvadratı. Bu olan rombun hündürlüyü düzdür. Gətirib yerinə qoyaq. D1 vurulsun D2, 10 vurulsun 24, kök altında 10-un kvadratı, yəni 100, 24-ün kvadratı, yəni 576. Yerinə qoyduq, məxrəc elədi 676, 676-dan 26 çıxır, 10 vurulsun 24 olduğu kimi qalsın. Və 26 ilə 24 2-yə ixtisar getsə, burada 13, burada qalır neçə? 12. Və bu da bir-birinə vursaq, tapdıq cavabımız 120, sürət 10 vuraq 13, 120 bölünsün 13. Bu olur rombun hündürlüyü. Rombun hündürlüyü 120 bölünsün 13-dirsə, dedim, radius hündürlüyün yarısına bərabərdir. Yəni, 13-də 120-ni böləcəm 2-yə, tapacam radius. O da 2-də bərə vurmaq deməkdir. Olacaq 60 bölünsün 13. Və bu rombun, bu düz dairənin radiusu oldu 60 bölünsün 13. Dairənin sahəsi S bərabərdir pi r kvadrat deyilmi? Pi r kvadrat. Yəni pi vurulsun 13-də 60-ın kvadratı. Məxrəc eləyəcək 169, sürət eləyəcək 36, yanında 2-dən 0. 3600 pi bölünsün 169. 3600 pi bölünsün 169. Cavab D variantı. 24 nömrəli sual. Mərkəzi O nöqtəsi olan dairənin alfabet mərkəzi bucağına uyğun sektorun sahəsi S1 və bura sektorun adı olsun S1. Alfa 2 mərkəzi bucağına uyğun sektorun sahəsi S2, bura olsun S2. Hələ ki işarələmə aparırıq. S1 bölünsün S2, 1 bölünsün 2-dir. Deməli, bu sektorların sahələri nisbəti 1 bölünsün 2-dir. Aha, alfa 2 56 dərəcədir. Deməli, bura 56 dərəcədir.
alfa 2 derece buzağı olur. Al 56 derecedir. Soruşur alfa 1 buzağının derece ölçüsünü tapın. Heç nədir bu sektorların şartı bunlar eyni çevrenin dairenin daxilindedir deyə bunların hamısının radiusları bərabərdir. Yəni bu sektorların hər birinin radiusları nədir? R'dir. Gətirib yerinə qoyaq. S1-in yerinə qoyuram. Pi R kvadratı alfa 1 bölünsün 360 bölək. Nöqtə bölüğünə yazıram. S2-in yerinə qoyuram. Pi R yine eyni R'dir də. R kvadratı alfa 2 artıq 56 bölünsün nəyə? 360'a. Bərabərdir nəyə? 2-də 1-ə. Tərsinə çevirib vuranda birbaşa yazsam aydın olarmı? Tərsinə çevirib vuranda şagirdlər. Tamam, birbaşa yazmıram. Alacaq, qalacaq. Alfa 1 bölünsün 56 qalacaqdır. Pi r kvadratı alfa 1 bölünsün 360 vurulsun. 360'da pi r kvadratı 56. Burada 360'da gelecek. Pi r kvadratlar gelecek. Bərabərdir nəyə? 2-də 1. Davamını burada yazıram. Deməli, nə aldıq? Yuxarıda yazıram davamın. Alfa 1 bölünsün. Bu 56'dır. Bəli, bu 56'dır. Deməli, aldıq. Alfa 1 bölünsün 56. Bərabərdir 2-də 1-ə. Bunu çarpaz vursam. 2 alfa 1 bərabərdir. 56'ını 1-ə vuranda 56 çarpaz vurdum. Alfa 1 bərabərdir nəyə? 28-ə. Alfa 1 bucağın dərəcə ölçüsünü tapın. 28 dərəcə oldu. Deməli, gəldik 25-ə. Neçə idi? 24 idi. 25. 25 eyni tiplidir də. Yerinə yazarsınız. Sektorun sağ üstünü yerinə yazıb həll edərsiniz. 26. Bir dənə 25 eləmədim də. İbnədə baxıb işləyərsiniz. Mərkəzi bucaqlara uyğun dairə sektorlarının sahələri uyğunluq müəyyən edin. Aa, bu uyğunluqmuş ki. Bir saniyə. Vay. Uyğunluqdur. Onda ne inirik? Ne inirik? Fikirləşim görüm ne inirik? Test işləyirik hal-hazırda. Bir saniyədə Y variantı 5-də 1-də qutarır. Şəkilini çəkək bunun. İyirmi altı. Bəli, gəldi bura. Başlayaq. Deyir ki, mərkəzi bucağı O'dur. Uyğunu müəyyən edin. O çevrənin mərkəzidir. 30 dərəcədir isə, daxili bucaq 30 dərəcədir isə, çökənliyin qövsünün yarısına bərabərdir. Onda BD 60 dərəcədir. Daxili bucaq, daxili çəkilmiş bucaq 20 dərəcədir isə, onun çökənliyin qövs 40 dərəcədir. Çökənliyin qövsünün yarısına bərabərdir. Və AOC sektorundan söhbət gedir. A, O, bir də C sektorundan söhbət gedir. Onda bu sektorun mərkəzdə yerləşdiyinə görə təpə bucağı olacaq 40 dərəcə. Mərkəz bucaq çökənliyin qövsə bərabərdir. BOD-dən söhbət gedir. Hani BOD? BOD-dən söhbət gedir. Bəli, buradan söhbət gedir. Sonra deməli, bura olacaq 60 dərəcə. Mərkəz bucaq çökənliyin qövsün dərəcə ölçüsünə bərabərdir. Onda burada 60 dərəcədir. Deməli, bunun mərkəz bucağı oldu 40 dərəcə. Bunun mərkəz bucağı oldu 60 dərəcə. AOD. AOD. Bu DO radius olduğuna görə, AO radius olduğuna görə, bura 30 dərəcədirsə, bərabər yanlış bucaqdır. Burada 30 dərəcə olacaqdır. 30-30. 60 bura qaldı 120. 120. AOD. AOD-yə mərkəz bucağı oldu 120 dərəcə. AOD sektorunun mərkəz bucağı oldu 120 dərəcə. Bu aydın oldu. Yaxud 60-ın qonşusuydu da o. Niyə uzadırdım ki? Hə. BOC. Demək, 3 dənə BOC-yə uyğun nisbət var. Dairənin sahəsi nisbət. Demək, variantları baxdıq. İndi işləyirəm, başlayıram həllə. AOC uyğun sektorun sahəsi, BOC uyğun sektorun sahəsi nisbəti. Şahid də, burada sektora nisbəti, orada pi r kvadrat alfa bölünsün 360 deyil mi? Orada pi'lər gedir, r kvadratlar gedir, 360'lar gedir. Yəni, bunlar eyni dairənin daxilindədir deyə sadəcə qalır onların mərkəzi bucaqlarının nisbəti qalır. AOC-nin BOC. BOC nə qədərdir? Bura 20 dərəcədirsə, bura da 20 dərəcədir. Bura olacaq 140 dərəcə. Gəl belirlik. BOC bucağın bildik ki, təpə bucağı 140 dərəcədir.
İndi birinci. Birinci. A OC sektorunun mərkəzi bucağı 40-dır. B OC-yə nisbəti olacaq 140-a nisbət. Sektorun sektora nisbətində orada Pierre kvadratlar gedir, 360-lar gedir. Yəni sütun yazmağa gərək yoxdur. Qalır olan mərkəzi bucaqların nisbəti. 140 bölünsün, daha doğrusu 20-yə ixtisar etsə 2 bölünsün 7 qalır. C variantı. Belə gəldi C variantı. B OD-nin nisbətinə baxaq. Bu üçün yazıram. Mərkəzi bucağı 60-dır. B OC-nin mərkəzi bucağı yenə 140-dır. 140-dır. Sıfırları silsəm, 2-yə ixtisar etsəm 3 bölünsün 7 qalacaqdır. 3 bölünsün 7 B bəndi gəldi. B OC-yə nisbəti deyir. Və yaxud da axırıncıya baxaq. Axırıncı üçün yazıram. Mərkəzi bucaq 120 dərəcədir. B OC-ninki isə 140 dərəcədir də. İxtisar etsəm 2-yə də ixtisar etsəm 7-də 6 olacaqdır. 7-də 6 A variantı gəldi bura. A-nı da buradan sildik. Yəni söhbət nəyə tapırıq? Biz həmin sektorun B OC-nin sektoruna nisbəti. Sahəsinə nisbəti. Dairənin sahəsinə nisbəti. Yəni Pierre kvadratına nisbəti. Sektorun Pierre kvadratına nisbəti Pierre kvadrata gedir də. Yəni 1-ə nisbəti deməkdir. Daha yox. Təzədən deyirəm. Tutaq ki AOC sektoru nətər idi? S AOC sektorunu açıram. PR kvadratı vurulsun mərkəzi bucaq 40 bölünsün 360. BOD sektorunu yazıram. PR kvadratı vurulsun BOD'nin mərkəzi bucağı 60 bölünsün 360 ve AOD sektorunu yazıram. PR kvadratı mərkəzi bucağı 120 bölünsün 360. İndi bunun hər birinin dairənin sahəsi nisbətini tapacağım. Neye bölünən bunu? Dairənin sahəsi. Dairənin sahəsi nə idi? Pi-r kvadratı. Zaten bunu böləndə tərsinə çevriləcəkdi. Pi-r kvadratı gedəcəkdi. Qalacaq elə 40 bölünsün 360. 40 bölünsün 360-ı da ixtisarləsək 9-da 1 qalacaqdı. Var mı 9-da 1? Yoxdur. İkinciyə baxıram. Bunun dairənin sahəsinə nisbəti, yəni pi-r kvadratına nisbəti. Tərsinə çevirib vuranda pi-r kvadratı gedəcəkdi. 60 bölünsün 360 qalacaqdı. O deyəcəkdir 6-da 1. 6-da 1 var mı? Yoxdur. Üçüncüyə baxıram. Pi-r kvadratına nisbəti. Pi-r kvadratına nisbəti. Yenə bölməni vurmaya çevirəndə tərsinə çevirəcəkdir. Pi-r kvadrata gedəcəkdir. 120 bölünsün 360 qalacaqdır. 120 bölünsün 360-ı da 60-a ixtisar etsən, daha doğrusu 120-yə ixtisar etsən, 1 bölünsün 3 qalacaqdır. 1 bölünsün 3 D bəndi. Demək üçüncüyə gəldi. D bəndi. 5-də 1 isə heç birisinə uyğun gəlmir. Belə. Belə bir sualdır. Yəqin ki, aydın oldu. Videonu dayandırıb həllə baxa bilərsiniz. Bu bununla eyni tip sualdır. O zaman ne işləmirəm? 27-ni də işləmirəm. Eyni şeydir. 28 ətraflı yazılı cavab tələb olunan suallar. Bunların hamısını işləyəcəm. Eyni tipli olsa işləyəcəm. Çünki ətraflı yazılı cavab şahitlərə yaxın daha çox maraqlıdır. Mərkəzləri O və O1 nöqtələri olan çevrilər daxildən toxunur. O, O1, 1-dir. Bu sual köhnə tapılıda açıq tipli sualdır. Burada ətraflı yazılı cavab kimi dürtüblər. Bura 1-dir. Bura da 1-dir. Demək, balaca çevrənin radiusu 1-dir. Mərkəzdən bura qədər məsafə böyük çevrənin radiusu daxı. Böyük çevrənin radiusu nə qədərdir? 2-dir. Soruşur, işlənmiş hissənin sahəsi S, rənglənmiş hissənin sahəsi tapmaq üçün nə etməliyəm? Böyük dairənin sahəsindən çıxmalıyam. Kiçik dairənin sahəsini. Buradan da pi ortaq vuruq çıxar. Alar böyük yer kvadratı çıxıq. Kiçik yer kvadratı. O da bərabər de pi vurulsun. Böyük yer 2-dir. 2-nin kvadratı çıxıq. Kiçik yer 1-dir. 1-in kvadratı. O da oldu pi vurulsun. 4 çıxıq 1. 4-dən 1 çıxanda 3 qalar. Olar cavab 3 pi. Cavab 3 pi. Eyni qayda ilə 29 işləyirəm. Deməli, bir saniye, hamısı gələcək indi. Balaca çevirən radius, balaca dairənin radius 2-dirsə, onda burada 2-dir. Çünki ikisi də eyni dairənin radiusudur. Amma mərkəzdən, O-dan bura qədər məsafə isə böyük dairənin radiusu. Onda böyük dairənin radiusu 4-dür.
Bardır da radius içidir. İşitlənmişsən sahəsi tapmaq üçün, rənglənmişsən sahəsini tapmaq üçün böyük dairənin sahəsindən çıxmalıyam. Kiçik dairənin sahəsini. Orada da pi-nin orta vuru çıxardaram. Qalar böyük yerin kvadratı çıx, kiçik yerin kvadratı. Pi vurulsun böyük yerin kvadratı, yəni 4-ün kvadratı çıx, kiçik yerin kvadratı, yəni 2-nin kvadratı. O da olar 16 çıxılsın 4. 16-dan da 4 çıxanda 12 pi cavabdır. 30 nömrəli sual. Sahəsi 100 pi olan dairə daxilinə oturacağı 16 olan bərabər yanlı iki bucaqlı üç bucaq çəkilmişdir. Bərabər yanlı iki bucaqlı üç bucaq. Sahəsi 100 pi olan dairənin daxilinə deməli dairənin daxilinə bərabər yanlı üç bucaq çəkilibdir. Bərabər yanlış bucaq oturacağı nə qədərdir? 16-dır. Oturacaq 16-dır. Sahəsi 100 pi deyirsə, dairənin sahə üstü necədir? Pi r kvadrat. Pi r kvadratı bərabərdir dairənin sahəsinə, yəni 100 piyə. Hər tərəfdən piləri ixtisar eləsək, r kvadratı bərabərdir 100-ə, r bərabərdir 10-a. Yəni bura qədər həll eləsən, radius 10 tapsan, bu elə bir ki, bir balın var deməkdir. Yarım bal daha doğrusu. Mərkəz götürsək, çevrənin mərkəzi. Bu çevrənin nə idi? Radiusudur. Nə qədər idi? 10-dur. Bu çevrənin nə idi? Bu da radiusudur. 10-dur. Elə bil ki, bu ABC 3 bucaq, bərabər yanlış bucaq. Bu da çevrənin radiusudur. 10-dur. Bu gördüyünüz aşağıdakı 3 bucaq da bərabər yanlış bucaqdır. 10, 10, 16. Həmin bərabər yanlış bucağın tepə nöqtəsindən hündürlüyü endirsəm, o 16 yarıya bölünəcək. 8, 8. Bu endirdiyim hündürlüyə x deyirəm. Tapıramın Pifaqor teoremindən x kvadratı. Topla 8-in kvadratı. Bu düz bucaqlı bucağa tətbiq edirəm Pifaqor teoremi. Bərabər nəyə? 10-un kvadratına. X kvadratı bərabərdir. 10-un kvadratı 100, 8-in kvadratı 64. X kvadratı bərabərdir 36-ya, x bərabərdir 6-ya. Demək, x nədir? Bu, indirdiyim hündürlükdür, 6-dır. Onda bu təpədən gələn hündürlük nə qədər olacaq? Bura qədər 10, bu da 6 oldu, 16. Yəni, o üç bucağın oturacağı 16-dır, hündürlüyü də 16-dır. Yəni, sahəsi nə olacaq? X bərabərdir 2-də 1 AH düsturuna görə tərəf və o tərəfə seçilmiş hündürlüyə hasili. 2-də 1, oturacaq 16, seçilmiş hündürlüyük 16. 256-nın yarısı 128. Desəniz, niyə B-dən bura qədər məsafə üç bucağın hündürlüyüdür? O, çevrənin əslində diametridir. Onu B-də tamamlaya bilərim. Baxın, deməli, mərkəzdən dedim, deyilmə? Mərkəzdən. Mərkəzdən bura qədər məsafə bu perpendikulyardırsa yarıya bölür. 8-8. Əslində bu diametrdir. Bu B təpəsindən uzatdığımız bu 10-dur. Məsafə axıra qədər uzatsam bu olur diametr. Çünki diametr vətəri bərabər hissələrə bölür. O diametr olmasa səhv çıxar. Diametr vətərə perpendikulyardırsa bərabər hissələrə bölür. Yəni, perpendikulyardırsa bərabər hissələrə bölür və ya bərabər hissələrə bölürsə perpendikulyardır. Hətta buranı biz 6 tapdıq da, ispat edəyim ki, bu diametrdir. Bura x desəm, 8 vır 8 vətərlərin hasılını düşdür. Bərabərdir nəyə? Bura qədər 16, burada x. 16 vıraq x. 64 bərabərdir 16x-ə, x bərabərdir nəyə? 4-ə. B, y diametrdir, elə mi? B, y bərabər deyir 16 topla 4 nə elədi? 20. Diametr 20-dirsə, radius nə qədər elədi? Zaten radius 10 idi də. Diametrin yarısı radius. Həqiqətən də radius 10 idi. Yəni, o diametrdir. B-dən indirilmiş, çəkilmiş xət diametrdir və vətərə perpendikulyardır. Perpendikulyardırsa yarıya bölür. Deməli, gəlir 31 nömrəli sual. Sahəsi 169 olan dairənin sahəsi pi r kvadratıdır. Pi r kvadratı bərabərdir 169 pi-yə. Pi-ləri ixtisar eləsək, r kvadratı bərabərdir 169. Demək, radius tapıldı 13.
Dairenin daxiline, dairenin daxili seçilibsə, o zaman biz belə bir dairə götürək. Daxilində bunun bərabər yanına üç bucaq seçək. Olsun bizim beraber yanlış bucağımız biraz eğri oldu. Deməli mərkəz götürürəm. Bu dairənin radiusu, bu da dairənin radiusu, bu da dairənin neyi? Radiusu. Bunlar hamısı 13'dür. Oturacağı üç bucağın otu beraber yanlış bucaqdır. Oturacağı 10'dur. Buradan hündürlüğü indirəndə 10 yarıya bölünür. 5, 5. Burada x desək tapıram. X Pifagor teoremindən x kvadratı topla 5'in kvadratı bərabərdir 13'in kvadratı. X kvadratı bərabərdir 169 çıxılsın 25. 5'in kvadratı 25. 144 ondan da 13 eləyəcəkdir. O zaman bu ABC üç bucağının B təpəsindən seçilmiş hündürlüyü 13. Bu da 13. X tapıldı 12 de. O zaman hündürlüyü oldu 13 topla 12. Yəni oldu 25. Elə bir ki, üç bucağın, təzədən seçirəm, üç bucağın oturacağı 10'dur. Çəkilmiş hündürlüyü 25'dir. Sahəsini necə tapacağım? 2'de 1 oturacaq ağaç tutumuna göre. 2'de 1 oturacaq 10, hündürlük 25. 250'nin yarısı 125 eləyəcəkdir cavabımız. Deməli, nəhayət 32 nömrəli sualla bitirəcəyik. Mərkəzləri eyni olan iki çevrə verilir. Mərkəzləri eyni olan onlar konsentrik çevrələr adlanır. Mərkəzləri eyni olan iki çevrə verilir. Uzunluğu 10 olan AB parçası kiçik çevrəyə toxunur, böyük çevrənin vətəridir. Uzunluğu 10 olan bu AB parçası gördüyünüz kimi kiçik çevrəyə toxunur. Böyük çevrəndə nə idi? Vətəridir. Bu iki çevrə arasında qalan halqanın sahəsini soruşur. Bizdən soruşur halqanın sahəsini, yəni bu hissənin sahəsini soruşur. Şagirdlər, bura halqadır. Deməli, halqanın sahəsini soruşur. Tamam. Yazaq görəyinə. Deməli, bunun bir başa düsturu var. Əgər kiçik çevrənin toxunanı böyük çevrənin də vətəri varsa, S halqanın sahəsi bərabərdir pi vurulsun AB vətərinin kvadratı bölünsün 4. İzahını da verəcəm. Pi vurulsun AB vətəri nə qədərdir? 10'dur, elə mi? AB vətəri 10 verilibdir. AB 10 verilibdir. Pi vurulsun A10'un kvadratı bölünsün 4. Cavab olacaq 25 pi. Bu cavab. Amma ikinci suala baxaq. Bəs bu hardan gəlibdir? Mərkəzdir da bu çevrənin mərkəzi. Bu çevrənin mərkəzini B-yə birləşdirəndə, A-ya birləşdirəndə bu böyük yer olur mu? Çünki böyük çevrənin mərkəzindən bu mərkəzə zaten ortaqdır da. Bu toxunana hündürlüyü endirsəm, radius toxunana perpendikulyardır qaydasına görə. Bu iki kiçik çevrənin radiusudur ki, toxunana perpendikulyardır. Və perpendikulyar olduğuna görə də vətər yarıya bölünür. Böyük çevrənin mərkəzindən vətərə qədər məsafə vətər yarıya bölünür. Vətər 10 idi də, AB 10 idi də, oldu 5-5. Aydındır. İndi bu rəhlədiyimiş bucağa tətbiq edirəm Pifagor teoremi. Kiçik yerin kvadratı, üstəlik elək, 5-in kvadratı bərabərdir böyük yerin kvadratı. Onda kiçik yerin kvadratı, üstəlik elək, 25 bərabərdir böyük yerin kvadratı. Kiçik yerin kvadratı sağ tərəfə keçsə, kiçik yerin kvadratı çıx, böyük yerin kvadratı bərabər nə qalar? 25 qalar. Bura kimi aydındır. Halqanın sahəni soruşur. Siz halqanın sahəsi düsturunu bilməlisiniz. Pi vurulsun, böyük yerin kvadratı çıx, kiçik yerin kvadratı. Bu halqanın sahə düsturudur. O zaman S bərabərdir pi vurulsun. Elə böyük yerin kvadratı çıx, kiçik yerin kvadratı yerinə qoyacağım. 25 qoyacağım. Cavab olacaq elə 25 pi. Bu da həmən düsturun çıxarılışı. Yəni bunu belə də öyrənə bilərsiniz. Bir başa düsturunda yaza bilərsiniz. Suallar bitti mi? Bəli, bitti suallar. Bu qədər növbəti mövzumuz inşallah tezliklə gəlir. Bəzi çox bucaqlıların sahəsi. Əgər
Hörmətli dinləyicilər, sualların həlləri, video xoşunuza getdisə, abunə olmağı, bəyəni paylaşmağı unutmayaq. Abunə olmaqla və bəyəni paylaşmaqla dəstək olursunuz. Hər şeyə görə təşəkkür edirik. Sağ olun, növbəti videolarda görüşmək ümidi ilə.